45 gün ərzində bütövlükdə Əfqanistanı işğal edən və yeni hakimiyyətin əsasını yaradacaq Taliban hərəkatı haqqında danışılsa da, onun başında duran liderliyədən şəxslər haqqında informasiya son dərəcə məhduddur. Talibanın başında duran əsas 4 fiqur və onların kimliyini sizlərə təqdim edəcək. Heybətullah Akhundzadə hərəkatın aparıcı fiquru Heybətullah Akhundzadədir. Faktiki olaraq Talibanı liderliyədir. Hərəcatın keçmiş lideri Məhəmməd Mansurun Pakistan arasında Abuş ordusunun dronu ilə öldürülməsindən sonra 2016-cı ildə Heybətullah Axundzadə onun postunu tutub. Axundzadə uzun illər Talibanda ən yüksək səviyyəli prokuror rolunu oynayan din adamı olub. O 2001-ci ildə Pakistana qaçan Taliban rəhbərləri arasında olub, illərlə Pakistanda mollalığ edib, şəriət dərsi verib və onun böyük hərbi əməliyyatlara dair bilgisi azdır. Taliban lideri olduqdan sonra əsas məqsədi onun parçalanmasına imkan verməmək və hərəçatı bütöv saxlamaqla bütün gücləri mərkəz liderliyə bağlamaq olub. Buna da müəyyən mənalarda nail olub. Eyni zamanda Abişin Əfqanistanal keçirilməsindən sonra Talibanın zəifləyən maliyyə imkanlarını genişləndirmək üçün çalışıb. Vaşinqton Postun iddiasına görə Heybətullah Akhundzada narkotik ticarəti yolu ilə hərəçatın maliyyə durumunu böyük ölçüdə düzəltməyi bacarıb. Əbdülqəni Biradər Molla Abdulgani Birader Əşrafgani Əfqanistandən qaçdıqdan sonra əfqanlara xitab edən ilk Taliban lideridir. Dohada verilən açıqlamada biradər bəyan edirdi ki, indi insanlara necə xidmət edəcəyimizi, onları necə təhlükəsiz və inam altında alacağımızı, gələcəklərini gözəl şəkildə təmin etmək kimi məqamlara üstünlük verməliyik. Biradər 2020-ci ildə ABŞ prezidenti Donald Trampla müzakirələr aparmış və beləcə ABŞ prezidenti ilə əlaqə qurmağı bacaran ilk Taliban lideri kimi tarixə düşmüşdü. Abdulgani Birader 2010-cu ildə Pakistanda həbs edilmiş və 2018-ci ildə azadlığa buraxılmışdı. Bundan sonra Abuşla müzakirələri məs biradər aparmışdı. Tramp dövründə Abuş ilə Taliban arasında imzalanan sülh razlaşmasında məs onun imzası var. Biradər Abuşla müzakirələr boyunca Abuş ordusunun geri çəkilməsi məsələsində diləniş göstərib. Abuşun Əfqanistandan tamamilə çıxmasını sülh razlaşmasının təməl şərti kimi masaya qoymuşdu. Biradər daha çox hərəkətin xarici siyasətinin strategiyası hesab olunurdu. Bir zamanlar Taliban hakimiyyətində müdafiə nazirinin müavini postunu tutub. Məhəmməd Yaqub. Məhəmməd Yaqub Talibanın qurucu lideri Məhəmməd Öməlin böyük oğludur. Hazırda Taliban ordusunun baş komandanı vəzifəsini icra edir. 2013-cü ildə atası Məhəmməd Öməlin ölümündən sonra önə çıxan qrupda təmsil olunan Məhəmməd Yaqub hərəkətin mütədid qanadının təmsil edir. Alman mediasına görə, Taliban sürətlə ərazilərə nəzarəti təmin etməyə başladığı zaman Məhəmməd Yaqub döyüşçülərə Əfqanistan rejimi ordusuna və hökumətinə zərər verməmək, evləri yağmalamaqdan qaçmaq, bazarları və mağazaların işlək olmasını təmin etməklə bağlı çağırışların müəllifidir. Sıradzəddin Haqqani, Sıradzəddin Haqqani Washington Posta görə daha radikaldır. Abı tərəfindən terrorçu qrup kimi tanınan Haqqani şəbəkəsinin qurucusu Cəlaləddin Haqqaninin oğludur. Afqanistanda Abushin liderliyində koalisya qüvvələrinə ən qətlətli hücumların təşkilatçısı kimi tanınan Haqqaninin və şəbəkəsinin aradan qaldırılması uzun illər koalisyanın hədəfi olub. Haqqani həm atasından qalma şəbəkənin lideri, həm də Taliban liderinin köməkçi vəzifəsini daşıyır. Siraj Zəddin Haqqani ötən il New York Times qəzetində Biz Talibanın istəkləri başlıqlı köşe qələm almışdı. Bu məqalə manşetlərdə özünə yer etsə də, oxucular redaksiyanın müəllif haqqında geniş informasiya vermədiyinə görə tənqid etmişdilər. Beləliklə indi dünyanın diqqətində olan Əfqanistandakı ən çox söz sahibi olan şəxslər Talibanın bu dörd lideridir.